metro ən ucuz, ən rahat, mənzil başına tez çatmaq üçün ən belə deyək də ideal nəqliyyat vasitəsidir. Və hal-hazırda biz metrodayıq. Amma çoxlarımızın xəbəri yoxdur. Mən bayaq ucuz sözünü işlətdim. Bilmirik ki, metroda qaydaları pozmaq üçün çox yüksək məbləğdə cərimə oluna bilərik. Vətəndaşlardan istəyirəm soruşuram, cərimələr haqqında onlar nə dərəcədə məlumatlıdırlar. Salam. Hədəşməsin. Bilirsiniz, qayda pozmağa görə 100 manat cərimə oluna bilərsiniz. Xeyr. Sizin xəbəriniz var ki, qayda pozuntulara görə metroda yüksək məbləğdə cərimə oluna bilərsiniz. Xəbərim yoxdur. Nədir ki öyle? Xəbərim yoxdur, deyil mi? Metroda cərimələrlə bağlı yeni qayda tətbiq olunacaq. Xəbəriniz var məsələdə? Xeyr, o barədə xəbərim yoxdur. Biraz belə şərəşir adam oxşuyorsan, deyil sən? Zarafat edirəm. Metroda mənə elə gəlir ki, müəyyən məqamlarda qaydaları pozursan sən. Ola bilər. Xəbərin varmı ki, səni cərimə eləyəcəklərindən sonra? Baxır hansı qaydanı pozuram və cərimə nə qədərdir. Yəni... Məlumatlısan? Yox, məlumat deyirəm. Vətəndaşlarımız cərimələrin miqdarından məlumatsız olduqlarını biz gördük. Ona görə də hörmətli tamaşaçılar, diqqətiniz bizdə olsun. Bakı Metropolitenin mətbuat katibi Nəsim bəy bizim suallarımızı cavablandıracaq. Buradan aşıb və yaxud da ki, nə bilim, pləkanların gedişinə mane olmaq, kimisə itələmək, bu məqamlarda cərimə nəzərdə tutulur. Əlbəttə ki, yəni, onun əvvəzə qeyd edirəm ki, metropolitendən istifadə qaydaları var. Yəni, ümumi qaydalarda orada bir çox hallar var ki, həmin hallara mütləq sərnişin rəayət eləməlidir. Bəzi hallarda var ki, inzibati xətalar məcəlləsində xüsus bir maddə nəzərdə tutulub, yəni metropolitenin istifadə qaydalarının bəziləri haqqında, əgər qayda pozuntusu olarsa, onun haqqında cərimə tətbiq olunur. Məsələn, bax, bu sürahi dediyimiz eskalatorun bir sürahisi, əgər bunun üzərinə biz əşya qoyuruqsa, bunun üzərinə əşya qoymağa görə cərimə nə qədərdir? 15 manatdır. 15 manat. Bax, bu sürahinin üstündə bir rezin var. Aha. Bu rezini çıxartmağa görə cərimə 50 manatdır. Yəni, ümumiyyətcə, eskalatordan istifadə qaydaları da tamamilə var idi. Məsələn, eskalatordan istifadə edərkən biz həmişə üzə hərəkət istiqamətində sağ tərəfdə dayanmalıyıq. Təbii ki, sıxlıq olanda bu normaldır. Çünki əgər tələsən varsa, biraz tez getmək istəyən varsa, onlar sol tərəfdən ötüb keçə bilərlər. 100 manat hansı cərimə pozuntusu ona görə siz tətbiq edirsiniz? Deməli, metropolitenin həm daxilində, həm də xaricdə, belə deyim ki, metropolitenin yuxarıda da bəzi qadağalar var. Metropolitenin ventilyasiya şaxtaları var. Şəhərin müxtəlif yerlərində yəqin ki, görmüsünüz, onların köşkləri var. Deməli, o köşklərə 25 metrdən yaxın ərazidə hər hansısa bir əşyə yandırmağa görə cərimə 100 manatdır. Bu da nəyə görədir? Çünki biz metropoliten axı ventilyasiya vasitəsilə çöldən hava alıb içəri vururuq. Həmin o ventilyasiya şaxtası vasitəsilə bizim içəri vurduğumuz hava zəhərli hava olacaq. Yəni tüstü ola bilər, başqa maddələr ola bilər. Ona görə də bir sərhəd var ki, həmin şaxtalar köşklərinə 25 metr yaxın məsafədə hər hansı bir əşyə yandırmaq olmaz. Yandırılarsa bunun cəriməsi 100 manatdır. Qapıları tutub saxlamaq nə qədər cərimələnir, qapını tutub saxlayan insanlar, belələrin sayı kifayət qədərdir. Mən özüm şəxsən əvvəllər çox rastlaşırdım. Metropolitenin, belə deyim ki, qatarların hərəkətinə mani olmaqdır. İnzibati qatarın məcəlləsində bu xüsusilə nəzərdə tutulub. Qatar gedərkən qapıların açılması, qatarın ləngidilməsi, maşinist kabinəsində icazəsiz daxil olunması, yəni maşinist kabinəsində tutaq ki, eskalatordan stop açılana istifadə olunması, metropolitin daxilində siqaret çəkilməsi, buna görə də inzibati qatarlar məcəlləsində 50 manat miqdarında cərimə nəzərdə tutulub. 50 manat. Bir də burada bir başqa bir şey var. Deməli, icazəsiz metropolitin elektrik şəbəkəsində qoşulma. Yəni, kimsə gəlib adaptörünü qoşa bilər və ya başqa bir vasitəsini istifadə edilir. Bu da tamamilə qadağandır və bunun da cərməsi 70 manatdır. Turniketin üzərindən atlamaq olmaz. Sonra vestibülləri, stansiyaların daxilində, qatarları, vaqonları çikləndirmək olmaz. Hər hansı bir əşi yazmaq olmaz, şəkil çəkmək olmaz. Bütün bunlara görə 10 manat miqdarında cərimə nəzərdə tutulub. Saqqız çıxardıb yerə atmaq. Əziyyət çəkdiyimiz bir məqamdır bu. İnsanlar saqqızı tutacaqlarda, oturacaqların altına yapışdırırlar, yerlərə yapışdırırlar. Bizim əməkdaşlarımız, gecə növbəsində olan əməkdaşlarımız səhərə qədər elə bir ki, o saqqızları təmizləməklə məşğuldurlar, həm vaqonlarda, həm stansiyalarda. Və ən önəmli faktorlardan biri, onu deyim ki, dəmir yol xəttinə zibil atılması və icazəsiz dəmir yol xəttinə daxil olmaq. Yəni, sərnişin baxır, qatar gəlmir, atır özünü, tutaq ki, hər hansı bir əşyası düşüb dəmir yol xəttinə. Amma o dəqiq bilmir ki, qatar neçə saniyə sonra gələ biləcək və orada yüksək gərginlik var, bu böyük bir təhlükədir. Buna görə də cərimə nəzərdə tutulur və 50 manat miqdarında cərimə nəzərdə tutulur. 50 manat. Bəli. Tutaq ki, vətəndaş belə deyək də, qanun pozuntularını həyata keçirdi. Ona kim yaxınlaşır, günahını ona kim deyir, cərimə
cərimə və tutaq ki, bu adamın cibində pulu yoxdur. Bilirsiniz, bunu inzibati xətalar məcəlləsinə məsuliyyətə cəlb etmə, hüquq mühafizə orqanların. Bizdə də bilirsiniz ki, Bakı metropolitenində polis şöbəsi var. Həmin polis şöbəsinin əməkdaşları bu, belə deyim ki, inzibati xətanı törədənin cərimələndirməsini həyata keçirirlər. O ki, qaldı ona sübut eləmək. Sübut eləmək üçün bizim istənilən nöqtəmizdə kameralarımız var. Yəni, kameralarla onu sübut eləmək çox rahatdır. Bizim əməkdaşlarımız var, gördüyü zaman əməkdaşlarımız da onları saxlayıb polis əməkdaşlarına təhvil verirlər və onlara belə deyim ki, yəni digər yerlərdə olduğu kimi inzibati qaydada protokol tərtib olunur və onlar həmin cərməni aparıb banka bank vasitəsilə ödəyə bilərlər. Cərməni ödəməkdə imtina edənlər onlar tamamilə artıq başqa bir məsuliyyətə cəlb olunur. Məhkəməyə verilir.